Daha yadırgadımdarıq bağıda. Görüşler, vidalar. Yadıma gelmir. Kimsəsiz otağda yanan tek şamam. Uçub pervaneler oduma gelmir. Elə unutmuşam geldiğim yolu. Özüm de bilmirəm. Harda itmişəm. Yay günü zəhradı azan bulağam. Yox da üzə çıxıb. Var da itmişəm. Payızdır. Budaqdan son yarpaq düşür. Üşüyür yol üstə bir tənha qovaq. Qan sızan yaramı sarıyıb hər gün. Ürəklə davadı. Necə çıxamsaq? Qışqırsam, ünümü kimsə eşitməz. Heyf öz səsində batıb adamlar. Qarışıb başları çörəyə, suya. Elə ayaq üstə yatıb adamlar. Gözlərim yuxuya hələ girovdu. Hələ kirpiyimlə vaxtı sayıram. Gümüşü əqrəblər qaçır divarda. Dərdimi özümə pıçıldayıram.